şəfəq sanardım. Kimə inanmasam da bir ona inanırdım. Kimə inanmasam da bir ona inanırdım. Ah, kabahətim böyükdür. Ayırlar dünən akşam, dünən kabahətim böyükdür. Ayılar dünən akşam, dünən akşam. Dilur kimi bir ürək, bir könül sındırmışam. Dilur kimi bir ürək, bir könül kalbimdə yuva qurdu. Acı dilim qurusun, dilim onun uçurdu. Acı dilim qurusun, dilim onun uçurdu. Oh, kabahətim böyükdü. Ayılar dünən akşam, dünən akşam. Qabahətim böyükdür. Ayılar dünən akşam, dünən akşam. Dilur kimi bir ürək, bir könül sındırmışam. Dilur kimi bir ürək, saçlarının gül ətri titrəyən ovucunda, intizar baxışları ağlar yollar ucunda. Titrəyən baxışları ağlar yollar ucunda. Kabahətim böyükdür.